son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Oktyabrın 3-ü və 4-ündə ATƏT xətti ilə Ermənistanın o zamanki müdafiə naziri David Tonayana müraciət olundu ki, Tərtər şəhərinin bombalanmasını dayandırın. Orada mülki insanlar yaşayır. Amma o dayandırmada, əksinə gün ərzində Tərtər şəhərinə 1000 raket atılırdısa, gecə ilə raketlərin sayı 2300-2400-ə çatdırıldı. Redaktor Nöqtaz xəbər verir ki, bunu bugün diplomatik korpusun nümayəndələri, beynəlxalq təşkilatların Azərbaycandakı nümayəndələrinin rəhbərlərinin Tərtərə səfəri zamanı Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib. Onun sözlərinə görə həmin müharibə cinayətkəri müdafiə naziri vəzifəsindən azad olunsa da, bu kimi cinayət əməllərinə görə cavab verməlidir. Qarabağda xidmət edən erməni əsgərlərinin valideynləri İrəvanda növbəti etiraz aksiyasına toplaşıb. Redaktor Nöqtazın məlumatına görə valideynlər Laçının yaxın günlərdə Azərbaycana qaytarılması ilə əlaqədar övladlarının tezliklə Ermənistana qaytarılmasını tələb edirlər. Aksiya iştirakçıları tələblərinə cavab alana dək etirazları davam etdirəcəklərini bildiriblər. Ötən gün etirazçılarla baş nazir Nikol Paşinyan arasında keçirilmiş görüş zamanı o valideynlərə noyabrın 30-una dək gözləməyi tövsiyə edib. Türk əsgərləri tezliklə Azərbaycanda vəzifələrini icra etməyə başlayacaqlar. Redaktor Nöqtazın məlumatına görə bunu Türkiyənin vitse-prezidenti Fuad Oktay parlament qarşısında çıxışı zamanı deyib. Onun sözlərinə görə Türkiyə Qarabağ məsələsində də Azərbaycana geri şərtsiz dəstəyini davam etdirir. 44 gün ərzində işğalçı Ermənistanın Qarabağdan qovulması Türkiyə-Azərbaycan dostluğunu meydanda da bütün dünyaya göstərdi. 30 ildir Ermənistanın Qarabağdakı zülmünə, son hücumlar zamanı mülki əhalini və şəhərləri bombalamasına laqeyd qalmadıq. Bu ədalətsizliklərə bəzi ölkələr kör və çar qaldığı halda biz bütün imkanlarımızla qardaş Azərbaycanın yanında olduq. Bu yaxınlarda parlamentdə qəbul edilmiş qanun layihəsinə əsasən qəhrəman əsgərlərimiz tezliklə Azərbaycanlı qardaşlarımızın hüquq və maraqlarını qorumaq üçün Azərbaycanda vəzifələrin icrasına başlayacaq. Terror qruplaşması PKK üzvü Dağlıq Qarabağda Ermənistan tərəfindən döyüşdüyünü etiraf edib. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə CNN Türk məlumat yayıb. Məlumata görə PKK üzvü Layiqə Gültəkin Qarabağa getdiklərini, orada erməni əsgərlərlə birlikdə Azərbaycana qarşı döyüşdüklərini bildirib. Azərbaycan əsgərləri ilə döyüş zamanı elə təəssürat yaranırdı ki, sanki dəniz dalğaları ilə mübarizə aparırıq. Redaktor Nöqtaz xəbər verir ki, bunu erməni əsgərləri Rusiya mətbuatına müsahibəsində deyib. Erməni əsgərlərdən biri Azərbaycanlı döyüşçülərin yaylım atəşindən də qorxmadıqlarını bildirib. Mən topçu kimi xidmət göstərirdim. Vəzifəm hədəfə olan məsafəni, koordinatları təyin etmək idi. Elə təəssürat yaranırdı ki, sanki dəniz dalğası ilə döyüşürük. 400 nəfərdən ibarət kolonu görüb atəş açırdıq. Amma onların ardınca 2 dəfə çox qüvvə gəlirdi. Əskərin çiyninə güllə dəyir, o isə bunu hiss etmir. Terminator kimi üzərinə gəlməkdə davam edir. Əlbəttə bu cür qüvvəyə qarşı tab gətirmək mümkün deyil. Azərbaycanlı əsgər minaya düşərək şəhid olub. Son xəbər Nöqtaz xəbər verir ki, şəhidimiz Nahid Musaoğlu Ağalarovdur. O, 44 günlük müharibənin qəhrəmanlarından biridir. Bir neçə gün öncə Laçın-Şuşa yolunda avtomobildə minaya düşərək şəhidlik zirvəsinə ucalıb. Goranboy rayonunun Qaxgərvənd kəndində dəfn olunub. Bildirilir ki, Nahidin böyük qardaşı Yaşar da 1-ci Qarabağ müharibəsində daşaltı əməliyyatında itkin düşmüşdü. Uzun illər ondan xəbər çıxmadığı üçün ona şəhidlik statusu verildi. Tali ilə gətirdi ki, Nahid də qardaşının döyüşdüyü yerdə Şuşa daşaltı yaxınlığında şəhid oldu. Əminəm ki, Zod Qızıl mədəninin əhəmiyyətli hissəsini nəzarətə götürən Azərbaycan Silahlı Qüvvələri noyabrın 30-u gecə saatlarında Laçına daxil olacaq. Yeni Sabah Nöqtaz xəbər verir ki, bu barədə Ermənistan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru Aşot Melkonyan bildirib.
O qeyd edib ki, Laçının Azərbaycana verilməsi üç tərəfli sazişdə də qeyd olunub. Bu baxımdan Laçın Azərbaycana veriləcək deyə o vurğulayıb. Melkovyan üç tərəfli sazişlə bağlı Ermənistan hakimiyyətinə ünvanladığı suallara heç bir cavab verilmədiyinə də toxunub. Artıq üçüncü həftədir ki, mən media vasitəsilə bu barədə Ermənistan hakimiyyətinə suallar ünvanlayıram. Bilmək istəyirəm ki, sazişdə Ermənistan üçün daha faciəli bəndlər varmı? Amma heç kim cavab vermir. Mən rəsmi izahat tələb edirəm. Bugün söhbət Laçının mərkəzindən gedir, Laçın Azərbaycana veriləcək. Ancaq bu Laçının mərkəzindən keçən 5 kilometrlik dəhlizə sahib olmaq haqqımızı əlimizdən alır. Hökumətdən tələb edirəm ki, Rusiyanın dəstəyi ilə Azərbaycanın Laçını nəzarətə götürməsinə mane olsun. Çünki Ermənistandan Qarabağa gedən həyata əhəmiyyətli yol buradan keçir, deyə Melkolyan bildirib. Məcburi köçkünlərin köçürülməsi zamanı boşaldılan evlər şəhid ailələrinə və qazilərə verilə bilərmi? Millət vəkili Ramil Həsən bildirib ki, burada çox böyük bir əhalinin say tərkibindən söhbət gedir. Hər il təxminən 15 min əhalinin köçürülməsi nəzərdə tutulur. İnfrastrukturun qurulması, vətəndaşlarımızın evlərlə lazım olan müəssisələrlə təmin edilməsi, yəni məktəb, iş yerləri, bağça, kənd təsərrüfatı və bu kimi yaşayış üçün vacib olunan məsələlər həll olunduqdan sonra insanlarımız oraya köçürülməsi başlayacaq. Vətən müharibəsi dövründə şəhid və qazi olan əsgərlərimiz var. Həmin şəxslərin ailələrinin ev şəraitinin yaxşılaşdırılması istiqamətində dövlətimiz sosial layihələri var. Düşünürəm ki, köçürülmə dövründə bu evlər boşaldıqdan sonra dövlətin müvafiq orqanları müəyyən addımlar ataraq həmin imtiyazdan olan vətən uğrunda döyüşərək şəhid və qazi olanların ailələrini diqqətdə saxlayacaq. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidməti ləğv edilib. Redaktor Nöqtazın məlumatına görə bundan sonra idarənin bu xidməti fəaliyyət göstərməyəcək. Xidmət Daxili İşlər Nazirliyinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsində birləşdirilib. Məlumata görə həmçinin Bakı Şəhər Baş Polis İdarəsinin polis qəzetinin də fəaliyyəti dayandırılıb. Son iki gündə Azərbaycanda koronavirusa yoluxanların və ölənlərin sayı rekord həddə çatdı. Belə ki, noyabrın 27-sində 3712 nəfər koronavirusa yoluxub və 35 nəfər isə vəfat edib. Qardaş Türkiyə və digər ölkələrdə yoluxma sayı kəskin artdığına görə bir neçə gün insanların çölə çıxmasına qadağa qoyulmuşdu. Bu təcrübə yoluxma sayı artma dinamikası ilə davam edərsə, Azərbaycanda da tətbiq edilə bilərmi? Yəni, Azərbaycanda 4 gün və daha çox insanların çölə çıxmasına qadağa qoyula bilərmi? Oxu24.com xəbər verir ki, bununla bağlı son xəbər.az-a danışan dosent Ədalət Rüstəm bildirib ki, nəinki 4 gün, bir həftə belə qadağa qoyula bilər. Çünki yoluxanların sayı heç də ürək açan deyil. İnsanların bir neçə gün çölə çıxmasına qadağa qoyularsa, bu yoluxmalarının sayına da müsbət təsir edəcək. Çünki hər hansı tədbir görülməsə, gündəlik yoluxanların sayı 5000-ə çata bilər. Aprel ayındakı karantin rejiminə geri qayıtmaq lazımdır. Bugün yoluxma mənbələri avtobuslardır. Aprel ayındakı evdə qal karantinə qayıtsaq, bu insanların bir-biri ilə ünsiyyətinin azalmasına və avtobuslardakı sıxlığın aradan qaldırılmasına səbəb olacaq. İnsanlarımız maskadan düzgün istifadə etmir. Tibbi maskaların qorunması da cəmi 2 saatdır. Amma parça maskaların hər hansı bir virusdan qorunma imkanı yoxdur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Vətən Müharibəsində şəhid olan qəhrəmanlarımızın ailələrini, müharibə əlilləri və digər iştirakçılarını geniş sosial dəstək tədbirləri ilə əhatə edəcək. Nazirlikdən redaktor Nöqtaza verilən məlumata görə, həmin tədbirlər çərçivəsində onların məşğulluq imkanlarının da artırılması təmin olunacaq. Bu məqsədlə tədbirlər planı hazırlanıb. Plan işğaldan azad edilmiş ərazilərin, döyüş zonasına yaxın olmuş bölgələrin sakinlərini, erməni hücumundan zərər çəkmiş şəxsləri də əhatə edir. Tədbirlər planında nəzərdə tutulur. Şəhid ailələri, müharibə əlilləri və iştirakçılarının özünəməşğulluq proqramına qısa zamanda növbədən kənar cəlb edilməsi, onların istehsal xidmət və kənd təsərrüfatı sahələri üzrə mal və materiallarla, avadanlıqlarla təmin edilməklə kiçik bizneslərinin yaradılması, döyüş zonasına yaxın olmuş bölgələrdə özünəməşğulluq proqramına cəlb olunan şəxslər üzrə kvotanın artırılması, proqram üzrə mal və materiallarla avadanlıqlar təmin edilməsinin genişləndirilməsi, erməni
tələbatı nəticəsində kiçik müəssisə və ailə təsərrüfatlarına ziyan dəymiş vətəndaşlara özünəməxşulluq proqramı çərçivəsində dəstəyin göstərilməsi, sosial iş yerlərində əmək haqqının birgə maliyyələşdirilməsi proqramına şəhid ailələrinin, müharibə əlillərinin və iştirakçılarının növbədən kənar cəlb edilməsi, döyüş zonasına yaxın olmuş bölgələrdə bu proqram üzrə kvotaların artırılması. Həssas qruplardan olanlar üçün nəzərdə tutulan kvotadan başqa, əlavə olaraq şəhid ailəsi üzvləri və müharibə əlilləri üçün iş yerləri yaradan işə götürənlər üçün həmin iş yerləri üzrə əmək haqqının 100%-dək maliyyələşdirilməsi layihəsinin hazırlanması, icrası və s.